Azərbaycan hükümeti 2009-cu ildə Birləşmiş Millətlər Təşkilatı qarşısında götürdüyü öhdəliklərin bəzisini yerinə yetirsə də, çoxusu icrasız qalıb. Bu barədə iyunun 17-sində Bakıda Azərbaycanın BMT qarşısında öhdəliklərinin icrasına həsr olunmuş tədbirdə məlumat verilib. Bildirilib ki, ötən 4 ildə Azərbaycanda insan haqları, sərbəst toplaşma azadlığı sayəsində gerilənmə müşahidə olunub. Mən bir daha Azərbaycan hökumətinə müraciət edirəm. Dərhal və qeyri-şərtsiz Azərbaycan İnsan Haqları Evinin açılmasına çağırıram. Eyni zamanda mən digər bir narahatlığımı da Azərbaycan hökumətinə çatdırmaq istəyirəm. Razılaşdırmamış aksiyalarda iştirakı görə cərmələrin artılması bizi narahat edir. Mən BMT-nin İnsan Haqları Şurası üçün hazırladığım hesabatda da bu məsələni qeyd edəcəm. Düşünürəm ki, bu addımlar Azərbaycanda seçki öncəsi fəallığı azaltmağa yönəlib. BMT-nin sərbəst toplaşma və birləşmə üzrə xüsusi həm məruzəçisi bugünkü tədbirə qatılmalı idi. Azərbaycan hökuməti ona viza verib, ancaq poçta problem yarandığından vizanı gecəldə edib və gələ bilməyib. Ona görə də tədbirə Skype vasitəsilə qoşulub. Hökumət dialoq istəmir, hökumət islahatlara getmək istəmir. Müzakirələrin gedişində Hüquq Maarifçiliyi Cəmiyyətinin rəhbəri İntiqam Əliyev Azərbaycanda vətəndaş cəmiyyətinin inkişafına mənfi təsir göstərən amillərdən danışıb. Vəkillər siyasətlə məşğul olmalıdırlar. Eləcə də jurnalistlər də siyasətlə məşğul olmalıdırlar. Yəni hakimiyyət uğrunda mübarizə aparmalı deyirlər, amma proseslərdə fəal iştirak eləməlidirlər. Əks halda biz deyə bilməyəcəyik ki, niyə kəndli, niyə sahibkar çıxıb öz etiraz eləmir. Niyə bu günlə barışır? Əgər biz maaşımızı itirmək istəmiriksə, vəzifəmizi itirmək istəmiriksə, bu da obyektini itirmək istəmir, işini itirmək istəmir, tutulmaq istəmir. İntiqam Əliyev çıxışında ATƏT-in və digər beynəlxalq qurumların Azərbaycanla bağlı fəaliyyətini tənqid edib. Bildirib ki, bu qurumların missiyası insan haqlarına dəstək olmalıdır, ancaq vəsait ayırdığı layihələrdə hökumətlə əməkdaşlıq məsələsini bir şərt kimi qoyurlar. Son dövrlərdə ATƏT-in dərc elədiyi hesabatlarda faktiki olaraq seçkilərlə bağlı, 2010-da seçkilər var idi, 2009-da, 2008-də çoxlu sayda jurnalistləri tutmuşdular. İşkəncələrlə bağlı çoxlu sayda faktlar, məhkəmə işləri var idi. Bircə dənə fakt yoxdur ki, orada ifadə azadlığı ilə bağlı, azad seçki ilə bağlı, işkəncə ilə bağlı bircə dənə fakt yoxdur o hesabatlarda. Norveç İnsan Haqları Evinin təmsilçisi diqqəti son dövrlər Azərbaycanla bağlı qəbul olunan tövsiyə və qətnamələrə çəkib. 2013-cü ilin yanvar-iyun aylarında bir çox nüfuzlu beynəlxalq təşkilatlar Azərbaycandakı vəziyyətlə bağlı narahat bəyanatlar verib. Məsələn, bu il Avropa Şurasının Azərbaycanla bağlı qətnaməsi monitorinq olunan ölkələr arasında ən güclü sənədlərdəndir. Bu o deməkdir ki, Azərbaycan hökuməti üçün vəziyyət 2009-cu ildəki ilə xeyli fərqlidir. Beynəlxalq ictimaiyyət Azərbaycanda insan haqlarının durumundan narahatdır. İndi Azərbaycan hökuməti bu tövsiyə və qətnamələrə münasibət bildirməlidir. Tövsiyələri qəbul edib etməyəcəyini açıqlamalıdır. Təmsilçi bildirib ki, bu ilin sentyabr ayında Azərbaycan hökuməti BMT-nin İnsan Haqları Şurasına cavab verməlidir. İnsan haqları üzrə dünya dövrü icmalının tələbləri ilə bağlı növbəti dövr üçün öhdəliklər təsbit edilməlidir. Azərbaycan hökuməti ya bu öhdəlikləri qəbul etməli, ya da imtina etməlidir. Əgər imtina eləyərsə, bu seçki öncəsi beynəlxalq ictimaiyyət qarşısında bir mənalı qarşılanmayacaq. Müzakirələrə Azərbaycan hökuməti nümayəndələri də dəvət alsa da, tədbirdə kimsə iştirak etməyib.